ve 10 aylık şey yaşadığımız arazi Erer Construction tikinti şirketi faaliyet gösterdi. Tikinti inşa işlerini aparmakla məşğuldur. Mövcud vəziyyət insanların narazılığına səbəb olur. İnsanların narazılığına səbəb olan başlı səbəblərdən biri əhalinin köçürülmə prosesidir. Belə ki, şirkət rəhbərliyi əhalinin pərakəndə şəkildə kiraya köçürməyə razılaşmaq istəyir. Amma bu isə insanların narazılığına səbəb olur. Belə ki, şirkət müqavilədə qeyd edilib ki, 2 il müddətinə bu tikinti işləri başa çatılacaq. İcra hakimiyyətinə keçirilən səyyar görüşdə bu müddət 4 ilə hətta 7 ilə qədər də gəlib çatmışdı. Yəni yaşayan sakinlər arasında çox uşaqlı ailələr var, xəstə insanlar var, şəhid ailələr və qazilər var. Yəni onların hər birimizin içərisində mən olmaqla, yəni uzun müddətli kirayə qalmaq üçün biz o iqtidarda deyilik. Yəni ölkə qanun şirkət hazırda müqavilə təklif edir. Müqavilədə şirkət öz şəxsi maraqlarını qeyd edən məqamları kağız üzərində qeyd edərək bizim üzərimizə götürür ki, yəni biz onu imzalayaq. Müqavilə tərəflər arasında qarşılıqlı razılıq əsasında təsis olunmuş sənəddir. Şirkət isə bizim tələblərimizi yerinə yetirmir. Biz tələblərimizi irəli sürəndə şirkət rəhbərliyi vətəndaşı içərisində mən olmaqla məhkəmə ilə hədələnməyə, ən azından işdən çıxarılmaq, hətta təhqir eləməkdən də belə çəkilmir. Bu isə vətəndaşın hüquq azadlıqlarının pozulmasıdır. Biz konstitusion hüquqi bir dövlətdə yaşayırıq. Azərbaycan Respublikasının qanunvericiliyi insan vətəndaş hüquq azadlıqları üzərində inşa olunur. Şirkət isə bunu hələ dərk eləmir. Yəni bu özbaşınalıq biz vətəndaşları narahat edir. Küçəmizin ətrafı dəmir əsarlarla bağlanıb. Yəni bu da gəliş-getiş üçün açıq-aşkar qəza şəraiti yaradır. Bu insanların narahat salan səbəblərdəndir. Ama qeyd eləmək istəyirəm ki, şirkət bəzi sakinlərlə razıdır. Məsələn, sakinlərin öz şərtləri var ki, kimsə kirayə qalmaq istəmir. İstəyir ki, xəstəsi var biri mən özüm, kirayə qala bilmirəm. Heç mən köçmək istəmirəm burada. Adam göstərir ki, gedir yolun o üzündən, eyni məhlədir. Gedir yolun o üzündən, mənim evimi al oradakı qiymətlə, ya oradakı qiymətim pulunu vermələ, mən gedim evimi alım, yaşayım orada. Sonra çıxardırlar ki, burada qəzalı vəziyyətlər edirlər. Mən özüm şəxsən 112 qaynar xətti var fövqəladə. 2 dəfə ora zəng vurmuşam. İkinci dəfə zəng vuranda demişəm, niyə gəlib baxış keçirməmişsin mənim evimə? Mənim evim ah qəzalıdır. Mənə oradan dedilər ki, birinci icra hakimiyyətinə ərizə yazmalısın. Mən bilmirəm, 112 qaynar xətti fövqəladə onlar gəlib baxmalıdır, baxış keçirməlidir axı. Bir də ki, bu məhəllələrdə heç kim 20, 30, 50 kvadrata görə 1 milyon, yarım milyon pul istəyən yoxdur. Bəzi şəhərlərdə yazırlar orada 10 kvadrata, 20 kvadrata görə milyon. Heç kim burada milyon pul istəmir. 3 otaqlı evi var, keçək yolun özünə görə orada 3 otaqlı evin ehtiyacı bu ərazidə, Yasamalda. Əlvala Abdullayev, Naxçıvanski, Şüstoy Parleyni. Kesə görə neçəyədir, o qiymətdə də evini alsın, cəmaatın evini versin, hamısı razılaşsın. Hər yan bahadır, 4000-ədir, 3000-ədir evlərin kvadratı burada. Və bu kasıb cəmaatı 14 dənə bundan tikəcəksən, bunun elə 3 mərtəbəsini ver cəmaata bəs eləyir də. 2-3 mərtəbədə parkovka qazırsan, 25000-ə də maşın yerinin birini satırsan. Belə olmaz, haqsızlıqdır bu. Fadi İbrahim, 29-31 vətəndaş. Mən çox söz demək istəmirəm. Məli müxtərim prezidentimizin sözünə başlamaq istəyirəm ki, şahdir, qanun deyil, qanun şahdır. Və mən də xahiş edirəm ki, bizim qanunlarımız pozulmasın. Bu bir. İkincisi, bu Erer Construction-dır, nə bilmirəm onun adını dəqiq, amma Erer deyir, belə deyir də. O bizə öz qanunlarını deyir ki, mənim qanunum oturun bunu. Mənim evdə şikəst alan var. Deyir, apar onu kvalitdan sanır. Mən o kvalitdan şikəst alan hara aparım sanır. Mən xahiş edirəm, bizi razı salsın, biz onu incidmirik. O bizi incidir. Xahiş edirəm, bizi incidməsin, hamı razılaşdırsın, razılaşaq, vəssalam. Burada pis adam yoxdur. Belə baxanda pis elə özüdür ki, cəmaat razı salamdır. Vəssalam. Bizə bu şirkət gələn gündən narazılıqlarımız çoxdur. Ona görə ki, bizi ilə müqavilə bağlamadan, bunları buranı qeyri-qanunu mühasirəyə alıblar taxtalarla, bizə çətindir gedib gəlmək, maşını olanlara da çox çətindir. Narazılığımız odur ki, bizi qanı eləmir bunların şərtləri. Mən getdim onlarla danışdım, mənə kirayə pulunu da az dedilər, kvadratımı da 47 kvadratdır mənə deyil. 20% məni qanı eləmir. Çünki evin içindən ölçüb. Bizim 80 santı divarlarımız var. Sonra bunlar çıxardıblar ki, güya fövqəladədən alıblar, haradansa güya bizim evimiz yararsızdır. Tikintiyə, qalmağa, yaşamağa. Bizdə hamısı 80 santıdır divarlarımız.
divarın qalınlığı, o necə yararsız ola bilər? Neçə bal zəlzələ oldu bizdə, heç nə hadisədə bir şey olmadı. Biz ona görə narazıyıq ki, bizi bu şirkət qane etmir. Nə pulda, nə də kvadratda. Ayn Yasamal rayonu, Nəxçıvanın küçəsi 32-də yaşayıram. Mənim evim nə avariyinədir, nə bir şeydir. Yalanlar üstümüzə qoyurlar ki, göy avariyinədir, bizim evlərimizi sökmək istəyirlər. Bizim evimizi sökmək istəyirlər. Demək, icrada iclası oldu. Getdik, bizim cəmaat yığışdıq, getdik. Sakinlərin biri dedi ki, bu nə kontraktı yazıblar mənə, şirkət, bu nə kontraktı yazıb verib mənə ki, burada force major hallarında, nə bilim, zəlzələ, pandemiya, çevriliş, bu çevrilişi bir dənə başa salsınlar da, və haradan çıxdı bu çevrilişi, çevriliş sözü. Bu söhbət vabşi olmayıb, bunlar çevriliş eləmək istəyirlərsə, İlham Əliyevin əli düşmənləri olardı, öz yan yörəsi. Bu cəmaat ona tərəfdir, biz cəmaat onun devrilməyini istəmirik. İstəyənlər elə öz yandakilərdir ki, gəlsinə dursunlar onun yerində. Biz ondan da beş, bundan da beş bədər pis günə qoysunlar. İstəyirlər, qardaş, bizim pulumuzu versinlər, rahat. Cəmaatı da evlən, hamısını necə lazımdır. Salsınlar razı, çıxsınlar, geçsinlər, bu bir. İkincisi də ki, cəmaat üçün deyir ki, otağında ki, it ürər, karvan keçər. Sonra deyir ki, 12 milyon vermişəm, rüşvət vermişəm, rüşvəti demir istəsinlə. Rüşvət vermişəm, mən hara gedirəm? Oturmuşam burada, evimi alacağım, tikeceğim. Bunları köçürdücəyim, bizi qoyublar. Belə necə deyim, heç bilmirəm, adam yerinə hesab. Adam yerinə qoymurlar bizi, adam hesab eləmirlər bizi. Bizim fikrimizlə maraqlanan yoxdur. Prezident baxsın bunlara, bizə kömək eləsin də. Görsün ki, onun cavabı özü deyir ki, mənə heç kəs buradan çıxarda bilməz. Mənə heç kəs söz deyə bilməz. Mən elə adamın adamıyam ki, mənə heç kəs buradan çıxarda bilməz. Heç kəs buradan qollaya bilməz. İndi gəlsin o sözlərə, prezident çağırsın bunları, görsün ki, bu nə söhbətdir. Bax ki, icrada olan söhbət nə söhbətdir, çevriliş söhbəti. Haradan gəlir bunun ağlına çevriliş? Nə çevriliş eləyəcəksən də sən? Elə fikrim var da. Mən birinci dəfədir ev sökməyə gələndə belə sözlər düşünürlər ki, çevriliş olacaq. Haradan gəlir bunlar bunun ağlına? Mənim şirkətlə problemlərim çox yaşanır. 50 dəfə çağırıbla gedmişəm, yanında olmuşam. Demişəm ki, dövlət himayəsində oxumuşam, yetimxanada böyümüşəm. 16 kvadratım var. Şirkət də mənə elə şey təklif edir ki, 16 kvadratı 25 kvadrat təklif edir. Mən də şirkətə deyirəm ki, bu heç bir binada 25 kvadratlıq ev olmur. Və aramızda çox narazılıqlar baş verir. Və bir də şirkətə deyirəm ki, sən bu boyda bina yeri sökürsən, milyardlarla pul qazansan, birdən 3-ə qədər, birdən 4-ə qədər heç kimi ev vermir. Birdən 3-ə qədər, birdən 4-ə qədər ancaq obyektlər, kafeylər olur. Hətta bizim yaşadığımız yerdə şirkət heç kimi ev vermir. Aşağılarda ev verir. Biz dəfələrlə şirkətə müraciət eləmişik. Şirkət heç vaxt bizim müraciətimizə yaxınlaşmıyor da. Bir də pul təklif edir. Deyir ki, sökərəm, sonra 6 aydan sonra verərəm, 1 ildən sonra verərəm. Bu şirkət indi bizə pul verəcək, yoxsa verməyəcək, bəlli deyil. Müqavilə də 5-6 nəfərin adınadır. Buradan köçmək istəmir. Mən bu cəmaatın adından belə rəsmi surətdə deyirəm, heç kəs istəmir. Bəli. Sakit yaşayır. Bəli, istəmir. Başa düşdüm, bizi bu səviyyədə yerləşdirə bilirlərsə, yerləşdirirlər, cəmaatdan narazı yox, razı salsınlar. Heç kəs köçmək istəmir, o fikirdə də deyil, sakit yaşayır. Üzr istəyirəm, bu deyəcəyəm, mənə gəlib deyə bilməz ki, mən bu şərtlə gəlib çıxış edirəm ki, yalnız və yalnız ev tələb verə bilərəm. O harda görünür bir tərəfli şərt? Ev mənimdir, mülk mənimdir. Mülk sahibiyəm. Azərbaycan Konstitusiyası buna imkan vermir ki, mülkiyyətçinin mülkiyyəti toxunsun. İstənilən halda bu, belə götürək, qanuna zidd bir məsələdir. Bu dövlət qanunları var, Azərbaycan Respublikasının konstitusiyası var, millələri var, əmlak məsələləri var. Bunlar hamı bir-birinə ilişir, belə götürək, kobud formada bunun pozulmağı deməkdir. Oldu, deyə gətirə bilməyəcək. Birincisi, bura Bakının son qalan tarixi yerlərdən birincisi. Qalan yerlər bunlardır. Bura tarixi yerlərdir. Buranı sökmək, cinayətdir. Cinayətdir birincisi. Çünki Bakının tarixi qalmır. Burada təkiləcək 18-20 mərtəbəli bina, seismik zonada. Buranın altı hamısı quyudur. Burada quyudur. Bunun geologiya raportu yoxdur, bir şey yoxdur. Yayıb qazdılar, elədilər, heç kimi, heç nədən xəbəri yoxdur. Burada bina tikmək, həm şəhərdəki trafik, maşın sıxlığı çox olacaq. Parklanma yerləri olmayacaq, bu yolda da olacaq. Həm də əhalinin burada yaşayacağı o binalarda Allah bilir necə yaşayacaq.
Yani seismik zonada 18 mertebe, 20 mertebe binanın dikilmesi ne kadar doğrudu. Halbuki prezidentin serencamı vardı. Şehrin merkezinde 5 etti mertebe söhbəti var idi. Bunlar da, mən resmi heç bir təbliğ gəlməyib, heç bir kağız gəlməyib əlimə. Heç bir şey gəlmədi, mən bura hasarlayırlar, eləyirlər. Dövlətin yolunu deşirlər, yolu bağlayırlar. Nə haqla, nə ehtiyarla. İlham Əliyevin prikazı var ki, cemaatımı razı sal, cemaatımızı bu memurlara deyib. Əgər o memurlara çatmırsa, onlara deyib ki, çatsın onlara ki, cemaata razı salmaq lazımdır. Bunlar gəlib burada lotuluq edirlər, lotu çıxardı qabaqlarına. Əgər bunlar bizi ilə belə eləyirsə, İlham Əliyev bunlarla bacarmırsa, biz bacaraq da özümüzdə. Yıxışaq hamımız, arvadlı kişini bacaraq bunlarla. Başqa yolu yoxdur. Bir, buradan çok seviyorum.